Nazirlər Kabineti yanında operativ qərargahın məlumatına əsasən pandemiyanın Respublikamızın müxtəlif bölgələrində yayılmasının müşahidə olunması və əf edilən şəxslərin yaşayış yerlərinin 40-adək rayonu əhatə etməsi nəzərə alınaraq, onlar doğmalarının yanına getməzdən əvvəl ailə üzvlərinin də sağlamlıq durumu araşdırılacaq. Ədliyyə Nazirliyindən verilən məlumata görə bu məqsədlə azad olunan şəxslər 2 həftəlik istirahət mərkəzlərinin birinə yerləşdirilib və hər cür şəraitlə, o cümlədən qida və tibbi təminatla təchiz olunublar. Xatırladaq ki, ötən gün Prezident İlham Əliyev məhkum edilmiş bir sıra şəxslərin əfv olunması haqqında sərəncam imzalayıb, 176 məhkum cəzasının çəkilməmiş hissəsindən azad edilib.